Aktrisa Zümrüt Qasımova əməliyyat olunub. Sənətçi bu haqda özü məlumat yayıb. O bildirib ki, əməliyyatı uğurlu keçib və hazırda özünü yaxşı hiss edir. Qeyd edək ki, xərçəngdən əziyyət çəkən Zümrüt Qasımova hazırda heç bir onkoloji problemim yoxdur. 11 il əvvəl xərçəngdən sağalmışam. İndi gələcəkdə yaranabilecek hansısa bir problemin karşısını almak için ameliyat olunmalıyam sözlerini söyleyip.